Moskva vilayətində Crocus City Hall əyləncə mərkəzində baş vermiş terror aktında öləm və yaralanan Azərbaycan vətəndaşlarının olub-olmaması ilə bağlı araşdırma aparılır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, hələ ki soydaşlarımızın hər hansı xəsarət alması və ya həyatını itirməsi ilə bağlı dəqiq məlumat yoxdur. Xatırladaq ki, martın 22-də Moskvada Crocus City Hall konsert kompleksinə silahlı hücum olub. Terror aktı nəticəsində 140-dan çox şəxs sin yaralandığı 80-dən çox insanın isə öldüyü bildirilir.